Çin alimləri fasiləli acılığın mənfi nəticələri ola biləcəyini deyib. 16 saatlıq bəhrizlərin ürək-damar sisteminə mənfi təsiri olduğu araşdırmada sübut olunub. Tədqiqatçılar orta yaşı 49 olan təxminən 20 min insanın məlumatlarını təhlil edərək bildirib ki, uzun müddətli acılığın ürək-damar sisteminə mənfi təsiri var. Bunun əvəzinə balanslı pəhriz saxlamaq, həddindən artıq yeməkdən çəkinmək tövsiyə olunur. Həmçinin elm adamları ürəyə faydalı olan qidalar sırasına lobya və mərciməyi, habelə meyvə, tərəvəz, göyərti və süd məhsullarını nümunə göstərib.